Bu günləri isə çalışacağım sizlərə əsl şiənin sifəti nədir? Yəni bizim sifətimiz nədir? Biz nəcr olsuq, Hüseynçi olarıq. Biz nəcr olsuq, Əli şiəsi olarıq. Biz nəcr olsuq, Cəfəri olarıq. İnşallah bu haqda danışacağım. Və Quranın da Hədid surəsinin 28-ci ayəsini sizlərə oxudum. İnşallah onun da tərcüməsinə məqam çatanda nəzər eləyəcəyik. İmam Cəfər Sadiq əleyhissalamdan bir hədis buyururam sizə. İmam buyurur, Şiətuna minna xələqu min fazil tinətina və əcənu bimai vilayətina yəfrəhuna li fərəhina və yəhzənuna li huznina. Şiənin tərifi. İmam Cəfər Sadiq əleyhissalam deyir ki, bizim şiələrimiz bizim o pak torpağımızdan xəlq olunub və vilayətimizin suyu ilə xəmirləri xəmir olunub. Əgər belədirsə, yəfrəhuna bi fərəhina, bizim sevincimizlə sevinlər və qəmimizlə qəmnələrlər. Kim bu tərifi özündə cəmləşdirə bilirsə, şiə budur. Yox, cəmləşdirə bilmirsə, deməli şiədir. Çalışsın ki, bu sifəti, bu tərifi özündə cəmləşdirə bilsin. Mən dünən dedim, deyirlər, bu günlərdə toy var. Əlbəttə ki, ora gedən də, o toyun sahibi də, o şadlıq evinin sahibi də ola bilər desin müsəlmanam, ola bilər desin şiəyəm. Amma Quranın dili ilə desək, bir dəstə Erablı, yəni ərəblər gəldilər, deyirlər ki, biz amənna, Peyğəmbərə deyirlər ki, iman gətirdik. Allah dedi, onlara deyilən ki, iman gətirməyiblər. Bəl əsləmu, adları müsəlman olub. Bəli, bu günlər o adamların adı müsəlman olar, amma bu tərif ki var idi, o tərifə düşə bilməzdir. Bugün o şəxslər ki, barlarda oturublar, çayxanalarda oturublar, nə bilim, bisetkaların altında oturub, şeş-beşdən daminodan atırlar, ha. Onların adları müsəlman olar, özləri müsəlman ola bilməz. Əgər müsəlman olsalar, şiə olsalar, gəlib bu günlər İmam Hüseyn əleyhissalamın təziyyəsinə şərik olarlar. Şiənin sifətlərindən neçə dənə sifətin burada alim qeyd edir, mən bir neçəsini inşallah sizlərə deyəcəm. Birinci sifəti vilayətdir. Peyğəmbərimizdən hədis var. Buniyəl İslam ələ xəmsəti əşya. İslam 5 şey üzərində qurulub, onun da 5-incisi vilayətdir. Peyğəmbərdən sual edirlər, vilayət nədir? Peyğəmbərimiz deyir ki, vilayət məndən sonra mənim yerində kimi təyin eləmişəm, ha, vilayət odur. Və biz də Zilhiccə ayında, yadınızda varsa, dedik ki, Zilhiccə ayının 18-dən 25-nə qədər 7 gündə Əli əleyhissalamın 7 fəzilətini danışdıq sizlərə. Və bacardığımız qədər sübut eləyə bildik, təsdiq eləyə bildik ki, vilayətdən məqsəd bir dənə Moğla Əlidir. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, Kəzibə mən zə'imə ənəhu min şiətinə və huvə mütəməssik bi urvəti qeyrinə. İmam Cəfər Sadiq əleyhissalam buyurur, deyir, o adam yalan deyir ki, mən sizin şiələrinizəm, bizdən başqasından yapışar. Əgər şiə deyirsənsə özvə, gərək şiənin ağası var, ondan yapışasan. İmam Hüseyn əleyhissalamın atdığı addımın hələ heç birini Qurandan kənara çıxarda bilməmişik. Bu günlərdə cümə günü idi, hərçənd olanlar var idi, namazla İmam Hüseyn əleyhissalamı müqayisə elədik. Ki, gördük ki, həqiqətən də İmam Hüseyn əleyhissalamın hədəfi bir dənə idi, o da namaz idi və namazı da Aşura günündə dünyaya çatdırdı ki, bəli, namaz həqiqətdir, İslamın şərtindən biridir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən bir hədis var, deyir ki, وَالَّذِي بَعَسَنِيَ بِالْحَقِّ نَبِيًّا لَوْ أَنَّ رَجُلًا لَقِيَ اللّٰهِ بِعَامَلٍ سَبِعِينَ نَبِيًّا. Peyğəmbərimiz and içir. Deyir, and olsun o haqqə ki, məni həqiqi peyğəmbərliyə məb'us eləyib, peyğəmbər göndərib.
لَوْ أَنَّ رَجُلًا لَقِيَ اللّٰهِ بِعَمَلِ 70 نَبِيًّا deyir, əgər bir dənə bir kişi, yəni bir insan 70 peyğəmbərin əməli ilə gələ qiyamətə Allahla görüşə, 70 peyğəmbərin əməli ilə Allah görüşünə gələ, ثُمَّ لَمْ يَأْتِ بِوِلَایَةِ وَلِيِّ الْأَمْرِ مَا قَبِلَ اللّٰهِ مِنْهُ سَرْفًا وَلَا عَدْلًا deyir, əgər vilayət-i əmrdir, vəliyyil əmr deyərlər. Yəni, bu vilayəti özü ilə gətirməsə, yəni zəmanəsinin imamının bayrağın əlində tutmasa, sərfən və la ədlən, sərfənin mənası vacibən, ədlənin mənası müstəhəbbən, istəyir vacibə əməl olsun, istəyir müstəhəbbə əməl olsun, heç biri Allah yanında qəbul olmayacaq. Bir dənə buna dəlil sübut deyim və söhbətimizi davam edəyək. Peyğəmbər zamanına salavat deyək inşallah. İndi mən dedim salavat deyin, hamı salavat dedi. Allahümmə sallallahu Muhammed və ali Muhammed. Sual olunur, bu alinin niyə deyidir? Elə Muhammed'ə dayını idi. Əgər ali Muhammed'i deməsəydi, salavatımız qatra deyilər, əhsən yarım sığıydı. Peyğəmbərdən də hədis var, deyir ki, bir neçə şey mənə əziyyət eləyər. Bu sözümə diqqətlə qulaq asın. Deyir, bir neçə şey mənə əziyyət eləyər. Biri budur ki, bir şəxs gələ Allahın evini ziyarət eləyər. Mənim qəbrimi ziyarət eləməyə o mənə əziyyət verib. İkinci, mən səlla səlatil bətra fəqəd azani. Deyir, kim səlavatı qısa desə, mənə əziyyət eləyir. İndi yaxşı, bu əziyyəti də qoyduq kənara. Gəldik namaza. İndi görək, Ali Muhammed namazlı olmasa, namaz düzdür. Peyğəmbər dedi, bir kişi 70 peyğəmbərin əməli ilə gələ, əgər vilayət əlini gətirməsə mümkündür. Və yaxud da məsələn, Süleyman Peyğəmbərin zamanında yaşayıb, Musa Peyğəmbərin zamanında yaşayıb, o zamanın özünün də vilayəti olub da, əlisi olub. Hər Peyğəmbərin özünün 12 dənə vəsisi olub. Bəzi Peyğəmbərlər özləri imam olublar hətta. Sadəcə olaraq bu günlər bu mövzunun yeri deyir, mən o mövzuya girmirəm. Biz zehninizə gətirdim. Amma namazda fikir verginən. Biz təşəhhüd deyərik, əhl-i sünni məzhəbində təhiyyat deyərlər, səhv eləmirəmsə. O təhiyyatda gəlirlər Muhammed və Ali Muhammed və barik alə İbrahim və Ali İbrahim deyirlər. Çün deməsələr, bilirlər namaz batildir. Vilayət əli budur, Peyğəmbərimiz də dedi, əgər bir kişi 70 Peyğəmbərin əməlin özü ilə gətirir Allah görüşünə, əgər vilayəti gətirməsə, mümkündür. Çünki əvvəlin hədisdə dedi ki, din İslam 5 şey üzərində qurulub, 5-incisi də vilayətdir. Şiənin sifətlərindən biri ibadətdir. Şiə gərək öz mövlasının, öz ağasının namazı kimi namaz qıla. Öz ağasının namazı kimi namaz qıla. Mən dünən İsraildə bu mövzuya toxundum deyəm, bir kəlmə ilə keçək. Elə üzümüzü qibliyə çörək, 2 rəkət namazımızı qılaq. Əssalamu aleykum və rəhmətullah və bərəkatuh. Baxım telefona, ya Allah gəldim, danışa da çıxıram. Bilmir, ha məsciddədə artıq bunun fikri buradadır, bir görsən olur, məscidin özündə də olur bu cürlə, bəzən məclislərdə də olur. 5-6 gün bundan qabaq bir elə mömin qardaşlardan birinin atası rəhmətə getirmişdi, oradaydı. Mən də həmişə məclisə başlayanda bir kəlməm var, onunla başlayıram ki, bəlkə bir təsir eləyə biləm. Deyirəm ki, ariflərin, ədiblərin gözəl bir sözü var, deyir, 2 şey əqlə nöqsan sayılar, yersiz susmaq ilə yersiz danışmaq. Sözümü bununla başlayıram ki, yəni bir yaxdan siz danışırdınız, mən qulaq asırdım. Mənim ağlıma nöqsan gəlmədi. Mən danışanda sən də danışma ki, yəni Quran oxuyacam da, sənin də ağlıma nöqsan gəlməsin. Bir yasını oxuyana qədər 2 dəfə də dayandım, sağ tərəfində 2 nəfər elə danışdı. Mənim yəqinliyim oldu ki, nə Quranın səsi,
nə də əvvəl dediyim söz bunlara çatmayıb. Çünki fikir tamam başqa yerdədir. O gün danışdıq, amma Zəccad ağamızın əbası düşdü yerə, dedilər, niyə götürmədin? Dedi, Allahdan həya elədim. Bax, sənin ağın bu daha deyir, Allahdan həya elədim, əbanı sinimə atmadım. Amma sənlə mən fikrim qaldı orada telefonda, Əssalamu aleykum və rəhmətullah və bərəkatuh, ya Allah, getdim. Və yaxud da, məsələn, indi bu WhatsApp çıxardana nə deyə bilmirik? Elə bir dənə telefondur, hələ girincidir bundan. Qonaq da gedirsən, evyəsi WhatsAppdadır, qonaq da WhatsAppdadır. Hələ da, madəm bu WhatsAppda olacaqdın, elə evdən danışardı, qutarıb gedərdi də. Mən gəlmişəm səndən üzbüz danışmağa, 5 dəqiqə, sənin də əlində bir dənə kitab boyda telefon, mənim də əlində bir dənə kitab boyda telefon, elə aləmlə danışırıq. Niyə? Çünki niyə gəlmişik? Hədəfimiz bilinmir. Şiənin sifətindən biri onun ibadətidir. Əlbəttə ki, şiə bilməlidir ki, mən bəli namaz qılıram. Mənim ağam necə namaz qılıb, mən o cür nədə namaz qılmalıyam. Əli əleyhissalamın ayağından oxu çıxartdılar. Bu adam hiss eləmədi bunun ayağından oxun çıxmalığını. Niyə? Çünki artıq ruhu bədəndən çıxmışdı, hər şeydən, dünyadan ayrılmışdı. Bəzən deyirlər ki, belə şey ola bilməz. Olur. Bir misalı deyim, hamımız öz zehninizə vurun. Görün, başınıza gəlib, gəlməyib. Bir deyirsən, xüsusən bu sürücülərə aiddir. Bax da, məsələn, marşrutda oturursan, pəncərənin ağzında otursan, baxırsan, görüm, hardan keçir də, bilsən, bu marşrutu filan yerdən getməlidir. Və yaxud da sürücüsən, rol əlində gedirsən, bilirsən ki, bu yol gedir. Fikrin yavaş-yavaş getdi, elə bir yerə gedir, fikrin hər şeydən ayrıldın. Bir də görürsən, mənzil başına çatıbsan. Amma fikirləşsən, mən filan yeri necə keçdim? Bilməmirsən, tapa bilmirsən. Niyə? Çünki o məqsəd ki vardı, o hədəf ki vardı, sən hədəfdən ayrılıb başqa bir hədəfə yönəlmişdin. Əli əleyhissalam da bəli, namaz qılanda o hədəfi vardı, Allaha çatmadı. Dünyadan ayrıldı və fikri telefonunda qalmadı. Ona görə dünyadan ayrıldı, ayağından oxu çıxartdırır, Əli əleyhissalamın xəbəri olmadı. Necə sənlə mən sürücü və yaxud da məsələn qeyrisi yol gedəndə hərdən fikrimiz çıxır, bir də görür ki, hədəfə çatmışıq, mənzil başına çatmışıq, amma necə çatmağımızı bilmirik. Bu həmin şeydir. Şiənin bəli, ibadəti də bu cür olmalıdır. Üçüncü sifətlərindən də biri iffətdir. İffətin mənası abur həyadır. Amma çox təəssüflər olsun ki, bu günləri o abur həya namaz qılandan da götürülüb, ruhanidən də götürülüb, molladan da götürülüb, seyiddən də götürülüb, avamdan da götürülüb, böyüdən də götürülüb, kiçikdən də götürülüb. Amma bizim ağalarımız bu cür olmuyor, vallah bu cür olmuyorlar. Əgər biz özümüzə şiə deyirik, İmam Cəfər Sadiq əleyhissalam dedi ki, mutamassikun bi'urvati ghayrina. Bizim yolumuzdan başqa yola yapışan bizim şiələrdəndir. Bir vaxt dediyim ki, şiə hara bu günləri toxanalarda oynadı hara. Namaz qılan hara, Əli Quranlı hara, çalğı məclisi hara. Hicablı hara, çalğı məclisi hara. Bu günləri hicabsızı toyda yormaq olur, hicablını toyda yora bilmirlər. Deyir Zəhraçıyam. Hayıfdır o Zəhranın adını dilvə gətirməklə. Azacıq imanı olan, azacıq Allahdan qorxan, azacıq əyimmələrimizdən qorxan, əyimmələrimizdən həya eləyən, istəyir başı bağlısı, istəyir namaz qılanı, toy məclisinə, yəni bugünkü çalğı məclisinə getməz. Getməkliyi cəhənnəm, bəzən də adamı elə-belə utandırırlar ki, sən niyə gəlməmişdin? Adam peşman olur ki, deyir ki, bağışda gəlməmişdim, gələn səfər gələn, mən də səndən bir əl götürüb oynayaram. Yəni, bədbəxt özünün o haram tutduğu yolu, nahaq tutduğu yol o qədər haqq bilir. Haqq olanı da istəyir ki, biraz da zədəliyə, biraz da əzə. Ki, sən niyə gəlməmişdin? Bu yaxınlarda bir yerdə oldu. Mən həmişə gedirəm, fayda pulumuz yazdırıb çıxaram və ya da xas otaq olsa gedib orada 5 dəqiqə, 3 dəqiqə oturaram, çıxaram, bu cürünü olmuşam. Çıxanda biri hacının biri rast gəldi, özə Bəkkidən hacıdır.
Deyirsən orada niyə oturmuşdun? Gələrdin bura, biz səndən istifadə eləyərdik. Dedim, vallahi sən məndən istifadə eləməli bir dənə yeri var. Bilmirəm o qismət olacaq, olmayacaq. Getdim. Bu söz bunu tutur. Fikirləşir ki, bu nə məsələdir? İstəyən bir gün keçdi. Dedi ki, hacı o söz işlətini, o nədir? Dedim, bəli, sən məndən bir dəfə istifadə eləyə bilərsən, qismətin olsa. O da sənin cənazə namazındır. Qismətin olsa ona görə deyirəm ki, sənin pulun var deyə mən, oğlum mən kasıb mollayam, məni gətirməyəcək, 100 minlik o maşın olan ruhanini gətirəcək. Ona görə dedim, qismətin olsa, dedim, vallahi billahi hacı düz desin, heylə də olacaq. Olmaz. Əgər şiyyəsənsə, əgər haqdan danışırsansa, sənin imamların bu yolu getməyib. Xanım Zəhra salamun alayha, eşitmişsiniz bu hədisi, mən buna bir işarə vururam. Kör gəldi, xanım keçdi o birisi otağa. Ay Zəhradan istifadə eləyənlər, ay Zəhraçılar. Atası dedi ki, qızım, niyə belə elədin? Kör idi də, dedi, ata o kör idi, bəs mən. Onun gözü kör idi, amma bəsarəti ki kördür, o hiss eləyəcəkdi, burada qadın var. Ona görə mən öz otağıma keçdim. Əlbəttə ki, xanım Zəhra bu günləri yaşamalıdır da. İffət budur. Bir şey zehnimə gəldi sizlərə inşallah deyim. Fikir verin. Xanım Zəhra dünyaya gələcək. Peyğəmbərin kimliyində çox gözəl bilirik. Halallığa görə bunu deyirəm ha. Peyğəmbərin kimliyində çox gözəl bilirik. Xanım Xədicə Kübranın da kimliyini çox gözəl bilirik ki, kimdir? Xanım Xədicə o xanımdır ki, varın, devlətin hamısını İslam yolunda qurban verdi, acından öldü. Xanım belə bir xanım idi. Peyğəmbər də bir şəxsiyyətdir ki, hələ Peyğəmbər döyüldü. Cahil ərəblərin içində əmin ləqəbini qazanmışdı. Kimin nə müşkili olurdu, deyirlər gedə Məhəmməddən soruşaq. İnam gətirməmişlər, Peyğəmbər də Peyğəmbər deyirdi, bilirdilər özdə bu biz deyəndən də demir. Amma o yerə qədər özün cəmaatın içində tanıtdırmışdı, deyirlər gedə Muhammeddən soruşaq, görə o nə desə odur. Bu hədisləri, belə qissələri dəfələrlə eşitmişsiniz. Xanım Zəhra dünyaya gələcək, Peyğəmbərə Allah əmr elədi, 40 gün oruç tut ki, Cənnətdən də bir dənə bir meyvə göndərir. Dedi, bunu get ye, ondan sonra üzr istəyirəm, xanımınla yat, uşaq dünyaya gələcək. İffət budur. Halallıq budur, gözəllik budur. Şiənin neçə dənə sifəti varsa, biri də iffətdir. Peyğəmbərimizdən İmam Cəfər Sadiq əleyhissalamdan da hədis deyir, İnnəmə şiətü Cəfərin mən əffə bətnihi və farcihi və iştəddə cihadihi və əmələ li xaliqihi və rəca səvabihi və xafə əqabihi fəizə rəəytə ulaikə fəulaikə şiətü Cəfərin. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, bilirsiniz Cəfəri şiələri kimlərdir? Deyir, Cəfəri şiəsi o şiədir ki, bətnini bir də namusunu qoruya bilə, iffətini qoruya bilə. Və dalısı zat buyurur, və iştəddə cihadihi, öz cihadında, çalışmaqlığında biraz şiddətli ola, çalışqan ola. Və əmələ li xaliqihi, elədiyi işlərin hamısında Allah rizası ilə də hər dəqiqədə sərki vermiyor adama. Biri-birinə bir matbul verən kimi 10 dəfə sərki verir. Filan kəsi mən saxladım, filan kəsə mən maşın aldım, filan kəsi mən evləndirdim. Amma İmam Cəfər Sadiq əleyhissalam deyir ki, və əmilə li xaliqihi və rəca səvabəhu, elədiyi işə görə Allahdan savab istəyə və xafə iqabihi, elədiyi əmələ görə Allahın iqabından, Allahın əzabından qorxa. Fəizə rəəytə ulaikə, əgər belə bir şəxsləri görsün, İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, fəulaikə şiətü Cəfərin, onlardır Cəfəri şiələri, ondan qalanları Cəfəri şiəsi deyirlər. Şiənin sifətləri çoxdur, birini də deyim inşallah və bununla da sözümə xitam verim. Ən-nəzəru bi nurillah.
Allahın nuruna baxmaqlıq. Nəzərin Allah nuruna ola, Allah işığına ola. Hədid surəsinin 28-ci ayəsini mən sizlərə oxudum. Bismillahirrahmanirrahim. Ya eyyuhellezine amenu ittaqillah və amenu bi rasulih yu'tikum kafleyn min rahmetih. Allah təbarək və təala deyir ki, ey iman gətirənlər, ittaqullah, Allahdan qorxun. Bəndədən yox, Allahdan qorxun. İttaqullah və amenu bi rasulihi və onun peyğəmbərinə iman gətirin. Yu'tikum kafleyn min rahmetihi. O imana görə Allah təbarək və təala öz rəhmətindən sizə verib. Hansı imana görə? Kifleyn. Kifleynlə məna budur ki, həm axirət zaman peyğəmbərə, həm ondan qabaqki peyğəmbərə iman gətirdiyinizə görə. Yəni, əgər tək peyğəmbərin birinə iman gətirsin, Allah öz rəhmətini sənə verməz. Gərək 124 min peyğəmbərin hamısına iman gətirəsən. Allah da Quranda Hədid surəsində buyurur ki, deyir, peyğəmbərin özünə və ondan qabaqki peyğəmbərə iman gətirdiyinizə görə Allah təbarək və təala sizə bir rəhmət verib. Yaxşı, rəhmət nədir? Və yəcəllakum nuran. Sizə bir nur verib, sizə bir işıq verib. Yaxşı, o nur, o işıq nə üçündür? Təmşuna bihi. Onun vasitəsilə yol gedirsiniz. 2 dənə yol var. Biri dünya yoludur. Dünya bu yolu budur ki, dünyada yaşayışımızda, bu ictimai həyatımızda özümüz üçün bir yol tapa bilək. Allah bir nur verib bizə, bir çıraq verib bizə. Bu ictimaiyyətdə yaşadığımıza görə o çıraqdan istifadə eləyib, day qaranlığa düşməyək, ayağımız çökəyə düşüb büdrəməsin. Yolun biri budur, işığı ona görə verib. Əgər bu yolla düz gedə bilsək, İkinci yolumuz isə qiyamətdə olacaq, məşərdə olacaq ki, o da cənnət yoludur. O işıq cənnət yolunu göstərəcək. Dünyanı bənzədirlər bir dənə bir tunelə. Məsələn, bir dənə bir tunel var, qaranlıqdır. Bu tunelin bu başından o başına getməlikcə, məsələn, 10 dəqiqə vaxt lazımdır. Hər bir insana 10 dəqiqə yana bilən bir nur verilib. İnsan var, o nuru əlinə götürən kimi qaçır ki, tunelin o başına çatım və hədəfi də vurur. Amma insan var, həmin o şamı götürüb əlinə, tunelin o küncünə baxır, bu küncünə baxır, aşağı baxır, yuxarı baxır, özü üçün oynayır. Elə bil, elə dalı gələcək. Hələ tunel heç 5 metrə, 10 metrə getməyib, işıq yavaş-yavaş sönür. Elə bil, ömür satdı 60-a, 70-ə, qalxanda da ayaqlar cırıldayır da, şaqqa-şüqq eləyir. Ondan sonra yada düşür ki, vay, mən cahiliyyətdə yaşamışam. Yenə xoş o adamın halına, o yaşda yadına düşdü ki, mən cahiliyyətdə yaşamışam, keçdi bu tərəfə. Bəzi insan heç onu da yadına sala bilmir. Bir də ayılır ki, işıq qutardı, təzədən işıq verin, mən bu yolu kesim, deyirlər, yox, elə işıq bir dəfə verir. Həmin o nur ki var, Allah təbarək və təala bizə bir dəfə verir. Deyir, o işıqla sən 2 dənə yolu, biri dünyavı, biri də ahirətividir. Əgər dünyanı düz tuta bilsin, ahirətin özünə gələcək. Yox, əgər dünyanı düz tuta bilməsin, ahirəti axtarsın da tapa bilməyəcəksən. Vallahu qafurur rəhim. Ayənin axırında da deyir ki, and ola Allaha, Allah təbarək və təala mehriban və bağışlayandır. İmam Baqir əleyhissalam buyurur, İrhamallah şi'atuna laqad şarakuna bitulul huzn ala masaib caddil Hüseyn aleyhissalam. İmam Baqir aleyhissalam biri sözdə o imamlardandır ki, Kərbəla vaqiəsində iştirak edib. Uşaq idi. Amma gözü ilə görmüşdü Kərbəla vaqiəsini. Kərbəla vaqiəsində 3 dənə məsum var idi. Biri İmam Hüseyn aleyhissalam idi, biri İmam Səccad ağamız idi, biri də İmam Baqir ağamız idi. Biri dünyasını dəyişdi, şəhid oldu, ikisi qaldı. İmam Baqir aleyhissalam da qalanlardan idi. İmam Baqir aleyhissalam buyurdu ki, deyir, Allahın rəhməti bizim o şiyyələrə olsun ki, onlar mənim cəddim Hüseynin hüznündə qəmlənə bilirlər. Bəli, xoş o adamın halına, İmam Hüseyin aleyhissalamın qəmində qəmlənə bilə. Vay o adamın halına ki,
Bəzi insanlar kimi dəşiş, bir dənə ərəb də 1400 bundan qabaq olub, yox. O 2 gün bundan qabaq bir şiir oxudum, dedi ki, məni ayə yazılmış şəfənə bişməginən. Bu bədən günahla zinətlənib ona ayə neynəsin? Amma dedi, başıma bir dənə Hüseynin qarəsini bağla, ümidim var ki, şəb-i qəbirdə ağam dada gələr, ağamın xatirinə nənəsi Zəhra da gələr. Bəli, budur. Həqiqətən, əgər qəlbdən sən yaş çıxarda bilsən, yəni qəlbi yandıra bilsin, gözdən yaş çıxarda bilsin, gələr inşallah. İmam Baqir ağamız da buyurur ki, deyir ki, Eyyəmə mü'minin dəməət əynahu liqatilil Hüseyin dəməəhu hətta təsilu alə xəddihi. Deyir, harda olursa olsun, hətmən deyir, gedəsən İmam Hüseyin əleyhissalamın qəbrində ağlayasan. Bəzən insanlar var, fikirləşir ki, filan kəs getdi Kərbəlaya, mən gedə bilmədim. Elə sənin Kərbəlanın evin içindədir. Kulli yevmin aşira və kulli ərzin Kərbəla. Hədisimiz var. Bilmirəm, bu hədisdir, yoxsa şuardır. Hər yer Kərbəla, hər gündə aşuradır. İmam Hüseyin əleyhissalamın elə bərəkəti budur ki, harda ağlasın kifayətdir, bir dənə Hüseyin deyilən. Harda ağlasın kifayətdir. İmam Baqir ağamız buyurur ki, deyir ki, bəli, Cəddim Hüseynə tökülən yaşlar, o damcılar yığılacaq qiyamətin günündə, o yaşlar, o göz yaşları həmin şəxsə şəfaət verəcəklər. Xoş o adamın halına dediyimiz kimi imam üçün ağlaya bilər. İmam Zeynul Abidin əleyhissalam Mədinəyə qayıdandan sonra çox ağladı. Harda yemək gördü, ağladı. Harda su gördü, ağladı. Nə yedi, nə içdi. Yəni o demək deyir, elə az qaldı yaşadığı ömrü yox. Yəni nə doyun qarın çörək yedi, nə də doyun qarın su içdi. Amma çoxlu ağladı. İmamdan soruşdular ki, niyə yemirsən? Dedi, keyfə akulu. Necə mən yemək yiyim? Cəddim Hüseyni ad şəhid elədilər. Dedilər, niyə su içmirsən? Dedi, keyfə əşrabu. Qatəlal Hüseyni ətşanən. Mən necə su içim ki, Cəddim Hüseyni ətşan şəhid elədilər. Dedilər, ya Vəliyallah, bu şəhadət, şücaət sizin içindir. Nə üçün bu qədər ağlayırsan? İmam Zeynul Abidin əleyhissalam gözəl bir söz dedi. Bunu deyim, inşallah söz verəcəm qardaşlarımıza. Dedi, düz deyirsiniz. Şəhadət də bizimdir, şücaət də bizimdir. Mənim ağlamaqlığım vallahi billahi buna görədirdi. Amma əhli əyalın, qadınların əsir olub aparmaqlığı bizim şənimizə layiqidir. Mənim ağlamaqlığıma səbəb olan xanımlarımızın hərəm deyərlər, yəni qadınlarımızın əli yalın, başı açıq əsir aparmaqlıqlardır. Mən buna ağlayıram. Bəli, şücaət də bizimdir, şəhadət də bizimdir. Amma əsir getməklik bizimdir. Əssalamu aleykum və rəhmətullah və bərəkatuhu.